Birinci Qarabağ müharibəsinin iştirakçısı Qazi Taleh Kərimov, Heydər Əliyev Fondu, Səhiyyə Nazirliyi, təbibin qayğısı və iştirakı ilə il ərzində intensiv müayinə və müalicə olunaraq uğurlu əməliyyatdan sonra evinə göndərilir. Qazi Taleh Kərimov hazırda özünü yaxşı hiss etdiyini bildirdi. Şükürlər olsun Allah'a ki, bugün üçün də operasiya olundum, hər şey öz qaydasındadır. İndi özümü çox sağlam hiss edirəm. Həkimlərdən bütün işçilərdən Allah hamısının canını sağ eləsin. İndi şükürlər olsun Allah'a ki, dayanmışam, ayaq üstə danışıram. Bu insanların qulluğunda hər zaman durmağa hazırıq. Eyni zamanda xəstəmizə dövlətimiz sağ olsun öz dəstəyini verdi dövlətimiz. Dövlətimiz xəstəmizə, qazimizə sahib çıxdı. Nəticə itibarilə xəstəmizə həyat yoldaşının verdiyi qaraciyərdən qaraciyər transplantasiyası icra olundu. Eyni zamanda digər tərəfdən ailə daxil münasibətlərin nə qədər yüksək səviyyədə olduğunu bir daha şahid olduq hamılıqla. Həyat yoldaşı xəstəmizə qaraciyərin hissəsinə pay verir, onu həyata qaytardı. Təbii ki, biz də həkimlər olaraq da, xəstəxana olaraq da sırf borcumuzu və işimizi yerinə yetirdik. Bugün Allahın köməyi hər şey qaydasındadır. Artıq Taleh qardaşımız da sağ salamat, evə yola salırıq, evə uğurluyuq. Dedilər donor lazımdır. Mən də dedim ki, donor mən. Mənə belə baxdılar hamısı. Dedi, birdən düşməz, deyirəm, inşallah düşər. Mən gəldim də şükür Allaha. Hə, düzdür, yoldaşım razı olmurdu. Dedim, yox, hələ donor mən olacam. Hər şey öz qaydasında da gedəcək. Çox ağrılar var idi. İmkan da yox idi. Sağ olsun, Mehriban xanım səsimizi eşitdi. Onu da qeyd edək ki, uğurlu əməliyyata görə Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin veteranları adından cərrah həkimlər fəxri fərmanla təltif olundular.